İrandan Azərbaycana qaçaqmalçılıq yolu ilə gətirilən külli miqdarda narkotik vasitələrin realizə edilməsinin qarşısı alınıb. Dövlət Gömrük Komitəsindən OHAZ-a verilən məlumata görə, daxil olmuş əməliyyat məlumatı əsasında Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsi, Hava Nəqliyyatında Baş Gömrük İdarəsi, Əməliyyat və Təhqiqat İdarəsi, Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının Abşeron rayonu, Başıquba yolunun Ceyranbatan qəsəbəsi ərazisində birgə əməliyyat tədbirləri həyata keçirib. Əməliyyat nəticəsində Azərbaycan Respublikası vətəndaşı Cəfər Mehman Qardaşoğlu saxlanılıb və ondan şərti alıcı kimi çıxış edən əməliyyat işçisinə satmaq istədiyi 1 ədəd selofan torbada, 5 ədəd bağlamada, qablaşdırma ilə birlikdə çəkisi 5 kg 26 qram olan narkotik vasitə həşiş aşkar edilib. Keçirilən əməliyyat tədbirlərinin davamı olaraq həmin narkotik vasitənin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilməsində əli olan digər Azərbaycan Respublikası vətəndaşı Yusubov Əbülfət Abdulhüseynoğlu Sumqayıt şəhəri ərazisində əməliyyatçılar tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.